Yəni bu, 1991-ci ilin martın 17-si. Bütün əsərlər arasında refereninom keçilir. Əsərinin ağqəbəti ilə bağlı 1990-cı ilin qara yanvarından çıxmış Azərbaycan, hansı ki, part biletini cırıb tutuluyurdu, polis əməkdaşları paqonlarında qırmızı Sovet şarəsi var idi, yəni onu düzəltirdi. Birdən-birə SSR-nin qalmasından səs verir. Nə nəydi bu? Yəni bu mərkəzdən gəlmə bir şey idi. Moskva təfsirmişdi ki, belə olmalı idi, yoxsa bu yeğli partiya rəhbərliyinin Deməli, e, birinci o referendum nəticələrinin saxta olması həm də məlum idi. Yəni o zaman ki Azərbaycanın kommunist partiyasının rəhbərliyi həm seçkin e, referendumun nəticələrini də saxtalaşdırdı və güc ki ondan e, Dağlı Qara Bağ e. məsələsində mərkəzin e, müdafiəsini almaq xatirini elədi. Azə həmin dövrdə təəssüf ki, digər respublikalar buna getmədilər. Gürcüstan iştirak etmədi. Ümumiyyətlə, yəni ki, Naxtəvandda da Heydər Əliyevin rəhbərliyi ilə keçilmədi. Gürcüstan iştirak etmədi. Ermənistan iştirak etmədi. Azərbaycan isə ə, o zaman ki, Azərbaycan Kommissiyasısına rəhbəri və prezident Əriz Mütəllibovun xəttini götürdü ki, Moskvadan biz dəstəyə alacağıq evmendlərə qarşı bir kiçik əməliyyat da həyata keçirəcəyi və onun onu e, görə də xalqı məzmur etmək olar ki, bu referandumda iştirak etsin və həmen referandumun haqqında qərar qəbul olunan sessiyada 43 nəfər e, bunun əleyhinə səs verdi. Yəni Azərbaycanın faktiki olaraq SSR-dən ayrılmasına və SSR-nin qalmasına əleyhinə səs verdi. Hətta buna baxmayaraq ümumilikdə qərar qəbul olundu və sonra çox gülməli bir vəziyyət yarandı. Çünki o qərar qəbul olundu və referendum keçirildi. Hətta çox böyük faizlə 90%-ə yaxın dedilər ki, Azərbaycan əhalisi SSR-nin qalmasının tərəfdarıdır. Üstündən bir neçə ay keçdi. E, Oktyabrın 18-də biz müstəqilliyin bərpası haqqında konstitusiya aktı qəbul edəndə sual meydanı çıxdı ki, axı bu e, bir neçə ay bundan qəbəl referendum keçirilib, xalq bunu müdafiə edir. Biz necə qəbul edə bilərik? Onun üçün məcburan birdə qəbul olunduğu ki, bu sonra referendumla təsdiq olunsun. Yəni hakimiyyətdə olanların E, hakiməti sərbəst idarə etmək qabiliyyətinin olmaması və hətta qabiliyyətin də ümumiyyətlə ola tərəfindən istənməməsi sadəcə olaraq kimlərsə tərəfindən idarə olunmağa meylli olması bu nəticələrə gətirib çıxardı ki, çox e, gülməli bir vəziyyət yarandı. Aprel ayında Gürcüstan doğrudan da referendum keçirdi və müstəqilliyini elan etdi. Avqustda QKSP hadsəsi oldu. O yatırdıqdan sonra avqustun 24-dən başlayaraq həmin müstəqillik bəyannamələri paradı başladı. Orada da e, Yenədaz Mütəllibov gezildi. 24-ü, 25-i, 26-sı -si digər respublikalar bəyanatlar verdilər. Bəyannamə Azərbaycanda verildi 30 avqustda. Yəni həmin bəyannamələr paradı 30 avqusta qədər getdi və ondan sonra isə 30-unda Hər qəbul olunan da bəyanatında bir bəndi də oldu ki, Azərbaycan Respublikası təsdiqləsin ki, Konstitusiya Qanununun əsasın müstəqillik haqqında. Və bu da oktyabrda qəbul olundu.